COVID-19 pandemiyası insanları bir çox məşğuliyyətlərdən məhrum etsə də, bəziləri buna da çarə tapa bilib. Onlardan biri də ictimai televiziyanın efirində bir həftə öncə start götürən, bugün isə final oyunu baş tutacaq evdə gol kiber futbol turniridir. Bernardo Eski, ötürmə məzərbə, yenə də qapçı, az qala növbəti golu. Layihənin müəllifi Tural Dadaşov olduqca maraqla qarşılanan turnir haqqında Reala danışdı. Pandemiyə əlaqədar olaraq bir çox şeylərdən biz məhrum olmuşuq. Onlardan da biri həyatımızın ayrılmaz hissəsinə çevrilmiş futboldur. Və belə də biz həm azarkeşlərin, həm də idmançıların marağını nəzərə alaraq evdə gol adlanan kiber futbol turnirini keçirmək qərarına gəldik. Maraqlı adı var, yəni evdə gol, evdə qalaraq qolla vurmaq mümkündür. Bunu göstərməyə çalışdıq. Azərbaycanın 8 məşhur idmançısı, hansı ki müxtəlif sahələri təmsil edirlər. PES 2020 oyununda mübarizə apardılar və reqlamentə əsasən tərəflər 2 oyunda mübarizə aparırlar. Əgər qalib müəyyən olunmasa, bərabərlik qeydi alınardısa, penalti seriyası təyin olunurdu. Və maraqlı oyunlar baş tutdu 4-də 1 final mərhələsində. Ayxan Tağzadə Rövşən Hüseynli ilə Tofiq Musayev Cavid Hüseynovla. Həyəcanlı keçən qarşılaşmalarda diqqət çəkən məqamlardan biri də ondan ibarətdir ki, iki futbolçu və bir futzalçı mübarizəni elə ilk mərhələdə dayandırıblar. Daha sonra gərgin oyun döyüş növü ilə məşğul olan idmançılar arasında davam edib. Yarın final mərhələsində Ayxan Tağzadə Tofiq Musayev ilə qarşılaşdı və Hacı Əliyev Hidayət Heydərov dueli baş tutdu. Və növbəti gərgin mübarizələrin yekunda finalçılar məlum oldu. Ayxan və Hacı öz görüşlərini qələbə ilə başa vurmağı bacardılar. Bir qədər sola Douglas Costa istiqaməti ötürmədir. Aleksandro ötürməni ələ keçirdi. Qapıqaş ötürmədir. Gol! Gol, gol, gol! Finalda hesab açılır! Və final qarşılaşması Ayxan Tağzadə və Hacı Əliyev arasında da digər mərhələlərdə olduğu kimi maraqlı mübarizə şəraitində keçdi. Hacı Əliyev bu mərhələyə qədər qapısında qol buraxmadan gəlmişdi və burada Ayxan Tağzadə nəhayət ki, onun quru seriyasını qırmağa bacardı, baxmayaraq ki, hesabı orada Hacı Əliyev açmışdı. Ancaq dərhal qurulan hücumla bərabərliyi bərpa olundu. İlk oyunda 0-0 hesabı, ardından isə 1-1 hesablı heç-heçə və belə də tam bərabərlik yarandı. Çempionun kimliyini artıq lotereyada, penalti seriyasında aydınlıq gəldi. Burada isə taekvondoçumuz, Avropa oyunlarının qalibi Ayxan Tağzadənin belə əsəbləri daha möhkəm oldu və o yekunda Hacı Əliyevi üstələyərək evdə gol turnirinin qalibi adını qazandı. Qeyd edək ki, kiber futbol turniri pandemiya günlərində evdə qalaksiyasına dəstək məqsədi ilə keçirilib.